barbar vandalizm bu hərəkətin yanında çox az qaldı. İkinci dəfə də baş verir. Özü də ikinci dəfə gecə saatlarında dinc sakinlərin, uşaqların uzağı 2 yaşında, 3 yaşında olan uşağın papağı ola bilər. Və bu papaqlar gütdür. Tək yaşayıram. Günüz getdim qızım gilə. Da qayıtmağa qoymadı. Eləcə qaldım qonaq gecə eşitdim qaçdım gəldim ki dağım. Hep yıkılmış mı? Təmizləyib 8 sotluq evdir. Məhlədir. Və bu şey remontlu zadı yaxşı idi. Sapa sağlam ev idi. Bak gör nə günə düşüb heç nə əsər əlamət qalmayıb. Görsüz içəri də görünür. Hamısı tökülüb evə. Gəlin yanımın mənim gözəl balalarım. Bəli, bəli, çox qorxurduq, çox. Gecələr yatmırdıq, gedirdik qohumların evinə. Rayon, bir dəfə dağa rayona getdik, bir dəfə qaçırıq oraya gizlənirik, buraya gizlənirik, yeni faydası yoxdur. Çox əziyyət çəkirik, daha ölməkdir, bunu tərcih edərik. Çox, yenə də istəyirik ki, biz ölsək də körpə balalarımız sağ qala bilsin. Devlətimizə inanırıq, İlham Əliyevə inanırıq, Allah Qarabağımızı bizə qaytarsın. Там бед, да? Каждый день снаряды разрываются в городе. Ничего другого. Я утром позвонил в другой дом, я был, там тоже все. И заправка, и дом, все, уже ничего не осталось. Там вообще страшно.